yaradıcılığı boyu layiq görüldüyü fəxri adları, təltif olunduğu mükafatları sadalamaqla bitməz. Esseri xalq rəssamı, Esseri dövlət və Cəvahirlər Nehru adına beynəlxalq mükafatlar laureatı, İstiqlal ordenli professor Mikail Abdullayev. Könlü, rənglər aləminə əbədi bağlı qüdrətli sənətkar Azərbaycan rəssamlıq ənənələrini ustalıqla inkişaf etdirərək ona yeni çalarlar gətirdi. Gözlərinin seçdiyi, əllərinin isitdiyi mövzuları kətan üzərinə köçürən rəssamın fırçasından süzülən sənət inciləri həmişə aktualdır. Qəlbinin hərarəti ilə yaratdığı əsərləri insanda xoş duyğular oyadır, həyəcanlandırır, düşündürür. Əzim Əzimzadə adına rəssamlıq məktəbi, daha sonra Surikov adına Moskva Dövlət Rəssamlıq İnstitutunda təhsil alan Mikail Abdullayevin Moskva və Budapeştdə sərgilənən Mingəçevir işıqları tablosu onun yaradıcılığına yaşıl işıq yandırdı. İlk fərdi sərgisini də Esserinin paytaxtında keçirən rəssam vətəninə tanınmış fırça ustası kimi qayıtdı. Təsviri sənətin bütün janrlarında – dəzgah rəngkarlığı, grafika, teatr dekorasiyası, monumental rəngkarlıqda təkrarsız əsərlər yaradan görkəmli rəssam həm də böyük portret ustası idi. Yaratdığı obrazlar qalereyasında məşhur sənət adamlarının qiymətli əsərləri var. Üzeyir Hacıbəyli, Səməd Vurğun, Molla Pənah Vagif, Mirzə Fətəli Axundov, Nəsimi, Lətif Kərimov, Həsən Seyidbəyli, Fərhad Bədəlbəyli portretlərində rəssam təsvir etdiyi şəxsiyyətlərin daxili aləminə, psixologiyasına nüfuz edərək onların iş dünyasını açmağa müvəffəq olub. İstər kitablara çəkdiyi illüstrasiyaları, istər əmək qəhrəmanlarının portretləri, yaxud Azərbaycan təbiətinin təsviri və ya Hindistan lövhələrində rəssamın inandırıcı boyaları əsərlərindəki dinamika, kolorit insanı valeh edir. Təpədən dırnağa milli ruhlu sənətkarın əsərləri sağlığında Paris, London, Berlin, Praga, Belqrad, Varşava, Dehli şəhərlərinin sərgi salonlarında nümayiş olunub. Yaradıcılıq nümunələri dünyanın bir çox ölkələrinin muzeylərində dəyərli eksponat kimi saxlanır. Sənət aləmində əbədi iz qoymaq üçün Mikail Abdullayevə təkcə Nizami metrosunu bəzəyən dahi Nizami əsərləri əsasında yaratdığı pannolar kifayət edərdi. Lakin yaradıcılıq yolu əsl məktəb olan sənətkarın fantaziya təfəkkürünün vəhdətindən yaranan yüzlərlə əsərləri Azərbaycan incəsənətinin qızıl fonduna daxil edilib. Mikail Abdullayev bugün aramızda olmasa belə əsərləri bizimlə söhbətləşir. Çünki rəssam təkcə bugün üçün yaratmır, o bugünü gələcəyə ötürür. Əsl sənətin gücü, sənətkarın əbədiliyi bundadır. Bəli, hörmətli tamaşaçılar, artıq məlum oldu. Bugün biz ötən günlərdə Azərbaycan rəssamlıq sənətinin görkəmli nümayəndəsi, dövlət mükafatı laureatı, xalq rəssamı Mikail Abdullayevin anadan olmasının 100 illiyi ərəfəsində onun ötən günlərinə qayıdacağıq. Mikail Abdullayev haqqında əməkdaşlarımız dolğun bir sujet təqdim etdilər. Proqramımıza artıq bu sujetlə başladıq. Amma çox maraqlı bir məqam var ki, Mikail Abdullayevin əsərlərində o qədər kolorit var, o qədər zənginlik var. İnsan bu əsərlərə baxanda hissləri, həyəcanı yaranır, duyğuları yaranır və sən sanki danışırsan bu əsərlərlə. Bugün biz bu əsərlərdən, ümumiyyətlə, rəssamın yaradıcılığının geniş şaxələrindən söhbət açacağıq qonaqlarımızla. Bəli, bu söhbət açmaq üçün mötəbər qonaqlarımız studiyaya dəvət etmişik, təqdim edək onları. Böyük məmnuniyyətlə. Xalq rəssamı Fərhad Xəlilov iştirak edir verilişimizdə. Xalq rəssamı Tofiq Ağababayev. Daha bir xalq rəssamı Arif Hüseynov. Əməkdar incəsənət xadimi Ziyadxan Əliyev. Və əməkdar jurnalist Etibar Babayev studiyamızdadır. Hoş gəlmisiniz, əziz qonaqlar. Salamlayırıq. Hamınızın da xatirələri var Mikail Abdullayevlə. Özdə bu xatirələr ömrünüzə, gününüzə yazılmış söhbətlərdir. Və başlayaq o şirin xatirələrə. Bəli, Fərhad müəllim, sizdən başlayaq. Mikail müəllim rəssamlıq sənətinə çox şaxəli yaradıcılığı ilə çox gözəl ənənələr gətirmiş və bugünə dər davam edir və davam edəcək. Siz bir rəssam kimi, Rəssamlar İttifaqının bir sədri kimi, həm onunla bir dost kimi, uzun illər çiyin-çiyinə çalışmış, birlikdə münasibətdə olmuş bir insan kimi sizin xatirələrinizi dinləmək istərdik. Tamamilə doğru dediniz ki, Mikail müəllimin təsiri, onun öz vaxtında yaratdığı usul
o büyük rəssamlarımızın örneği olub. Və mən deyə bilərəm ki, onu Tahir Salah Bakıya gəlməyəncə onun təsiri çox böyük idi. Və o bir, mən deyərdim, böyük neslin ən böyük nümayəndələrindən, ən tanınmış nümayəndələrindən idi. Və mən deyə bilərəm ki, mən lap gənc olanda, rəssamlıq məktəbində oxuyanda mən Mircavadla dostluq edirdim zonada. Və o vaxtı mən Mikayəli o qədər yaxşı tanımırdım. Amma Mircavad Mikayəl müəllimlə danışanda çox hörmətlə və onun çox yaxşı əsərlərin nümunə gətirirdi. Mən təəccüb edirdim ki, Mircavad tamamilə ayrı bir rəssam kimi, onun dünya görünüşü tamamilə ayrı, onun sevən sənətkarlar tamamilə ayrı, bilirsiniz. Amma o Mikayəldən həmişə bax onu danışırdı. O gündən Mikayəl müəllim, yəni səslənib mənim həyatımda, daxilimdə olub. Və doğrudan da Mikayəl müəllim çox böyük rəssamdır. Və o, mən deyə bilərəm ki, onu mən bir mərhələ kimi dedim, nesil. Bəli. Amma Mikayəl müəllim axıra qədər Azərbaycanın, ümumiyyətlə, rəssamlığın çox böyük bir nümayəndəsi idi. Elə də qalıb onun əsərləri. O, bir çox sahəli bir rəssam idi. Bilirsiniz, rəssam məni yaxşı başa düşəcək. Hər bir rəssam məni başa düşəcək. Biz hamımız həyatımızda sifarişlə işləmişik və sifarişsiz işləmişik. Sifarişlə işləmək həmişə çətin bir şeydir. Ona görə ki, o sifarişçi fırlanır sənin bağışlıyız kəlləndə, fırlanır və sən azad deyilsən. Amma görürüz, Mikayəl müəllimin, deyək ki, Hindistan o silsiləsini götürsək, hansına ki, o Cavaharlar Nehru'nun mükafatını alıb, çox maraqlı və çox gözəl əsərlərdir. Onu, o işlər sifarişlə olunan işlər deyildi. O, onun qəlbində olan Hindistana məhəbbəti ilə işləmişdir. Ona görə çox gözəl. Mən niyə sifarişdən danışdım? Bilirsiniz, Mikayəl müəllimində elə əsərləri var, sifarişlə işlənən. Böyük kompozisiyalar var, çox maraqlı kompozisiyalar. Mən demək istəmirəm ki, o. Amma bir də var, onun, bax, mən yadıma salıram, lap rəhmətə gedməmişdən bir neçə gün bəlkəm. Qabaq, mən onun evində idim, gedmişdik onun yanına, Rafiq Kərimovla. Görüşdük, elədik ki, tam səmimi deyirəm, orada da o sözü ona dedim. Onun bu masa arxasında bir iş durmuşdu belə. Balaca belə bir işdi. Öyə də sadə bir şey, belə dağ çəkilib. Mən deyirəm, Mikayəl müəllim, bu şedevri haradan nəşə gizlədirsiniz? Vəriz bunu aparaq, deyir ki, Yo, Fərhad, qoy qalıb burada. Bax, səmimi deyirəm, şedevr. Yəni, rəssamlıq sənətinin bir şedevr əsəri orada durmuşdur. İçindən, ruhundan gələni çəkib də. Çox gözəl bir əsər idi. Yəni, belə əsərlər də var Mikayəldə. Onu danışıram ki, tamamilə, yəni, mən danışanda ki, bir sifarişçi məsələsi var arada. Burada heç bir sifarişçi yoxdur. Azad idi ruhu etibarı ilə. Azad. Baxın, bax, bu, yəni Mikayəl elə bir səviyyəli rəssam idi. Mikayəl müəllim haqqında çox danışmaq olar ona görə ki, o həm ictimaiyyətin həyatında, həm ictimai həyatda, həm bu rəssamlar üçün çox çalışırdı. Heç millət vəkili artıq olmayanda da çalışırdı. Gəlirdi, mənim telefonumdan da zəng eləyirdi o dövlət telefonu ilə. Gəlirdi, onu xaiş edirdi, bunu xaiş edirdi. Yəni, bunun belə canında var idi bu iş, kömək eləsin, neynə, həmişə bunu ilə məşğul olun. Əl tutur. Və bir şey də həmişə demək yadıma salıram ki, baxın, Böyağa Mirzazadə özü çox gözəl bir sənətkardır, çox böyük bir sənətkardır. Və o çox az adamları, rəssamları qabul eləyən bir sənətkardır. Mikayəlin adı gələndə o dururdu ayağa. Mikayəl onun üçün bir... Etalon. Bəli, bəli. Bax, Böyük Ayağa kimi adam.
Ona görə Mikail müəllim bir insan kimi də çox maraqlı idi. Məxum o akademik idi, Moskvanın birinci akademik idi akademiyanın. İndi çoxdur akademik, o vaxtı yox idi, bir iki nəfər var idi. O Moskvaya getmirdi, xoşlanmırdı, o minmirdi, uçağa yola çıxmırdı. İstəmir, öz kafasında öz məsələləri var idi. Yəni, doğrudan o əsl rəssam idi. Aydındır. Fərhad müəllim, biz indi proqram boyu davam edəcəyik. Sizin də hansısa bir maraqlı xatirələr, əhvalatlar yadınıza düşdüyücə, buyurun, söhbət edeyim bizlə. Ziyadxan müəllim, siz bunu gözəl bilirik ki, tədqiqatçısınız, bir çox sənət insanları, görkəmli şəxsiyyətlər haqqında zaman-zaman məqalələrinizlə mətbuatda çıxışlar eləmisiniz. Və maraqlı bir fakt var ki, Mikail Abdullayev hər tərəfli istedada malik sənətkar olub. Nəyə görə? Baxın, təsviri sənətin bütün sahələrində çalışıb. Dəzgah rəngarlığı, qrafika, teatr dekorasiyası, monumental rəngarlıq və s. Bir insanda bu qədər fərqli-fərqli janrların və keyfiyyətlərin toplaşması, bunu necə izah edirsiniz? Çox sağ olun, İlkin Əvvəzə bu dəvətə görə, həm də Mikail müəllim haqqında gözəl sözlərə görə. Fərhad müəllim qeyd elədi, doğrudan da Mikail Abdullayev etalon olan bir sənətkar idi və deyərdim ki, o bəlkə də Azərbaycan rəssamları arasında yegan adamdır ki, təsviri sənətin bütün sahələrini özünü göstərə bildi. Sovet dönəmində belə şeyləri çox imkan vermirdilər. Deyirlər, bu qrafikdir, buna mozaika eləmək olmaz, yəmləvlüm, keramistdir, buna rəngkarlıq eləmək olmaz və çox vaxt bunları məhdudiyyətdə saxlayırdılar. Azərbaycan Mikail Abdullayev yegan rəssamdır ki, həm rəngkarlıq, həm qrafika, həm monumental rəssamlıq, hətta heykəltaraşlıq sahəsində o özünü sınayıb. 1973-cü ildə Nəsiminin yubileyi qeyd olunanda o heykəltaraş Albert Mustafayev ilə bir yerdə müsabiqəyə Nəsiminin heykəlini təqdim eləmişdim. Yəni bu asan şey deyil. Məsələn, Tahir Salahov tez tanınan rəssamlarımızdandır. O diplom işi ilə demək olar ki, sənətdə öz sözünü demiş oldu. Ancaq Mikail Abdullayev hələ tələbəlik illərindən tanınan rəssamlardan idi. Yəni onun tələbəlik illərində yaratdığı Axşam və Mingəçevir işıqları əsərləri 1947-ci, 1948-ci ildə yaradıb. Hələ o vaxt Mikail Abdullayev tələbə idi. O baxımdan, yəni Mikail Abdullayev yaradılığa başlayanda, hələ 43-cü ildə o, demək, Əzim Əzimzadənin tövsiyəsi ilə o, Üzeyir Hacıbəyevin ilk obrazını yaradıb. O vaxtları teatr muzeyinin açılışına hazırlıq başlamışdım. Ona görə də Mikail Abdullayevdən xahiş etdilər ki, orada Üzeyir Hacıbəyevinin də portreti olsun. Ona görə də o, Üzeyir Hacıbəyevini özü razı olmurdu portretinin işlənməsinə. Güzvalinlə Adı İskəndərov o vaxtları Mədəniyyət İdarəsinin rəisi idi və onun təkidli xahişindən sonra Üzeyir Hacıbəyevli razı oldu ki, mənim pazir ötəlim onu, mənim işləsin. Və 43-cü ildə ilk dəfə Üzeyir Hacıbəyevli, demək, Mikail müəllim pazir ötəliyib və işləyən zaman belə biri 10-15-20 dəqiqədən sonra yanında Ramazan Xəlilov oturubmuş, deyib, Ramazan oxşuyur ama deyəsən, deyir. Deyir, gün düşürdü, arxadan o kətan görükürmüş, görüb ki, cizgilər artıq oxşuyur. Və mən inanıram ki, deyəsən, yaxşı portret alınacaq. Və portret alınır da və növbəti dəfə gəlir ki, Mikail Abdullayev əşyalarını yığışdırsın, görür ki, portret yoxdur. Deyir, portret alınır, Ramazan mənim deyir ki, valla o portret Üzeyrin xoşuna gəlib və xanımına da bu haqda danışıb, ona görə aparıb, o xəstə olduğundan aparıb onu evdə göstərsin. Və göstərib və deyib ki, portret çox gözəldir, biz onu muzeyə vermək istəmirik. Rəssama nə qədər pul lazımdır, biz ödəyək, o bizə qalmalıdır. Dayın Üzeyrə yox demək olmazdı. Mükərim əlim deyir ki, mən razıyam, olsun sizdə, ancaq icazə verin, bir dənə də mən işləyim, bir fəhə olsun. Təzədən onu pazir vitəliyib, onu işləyib. Hətta o işin çox bir maraqlı tarixçəsi var. Mikail müəllim deyir ki, arada Üzeyir xəstələndi və mən fasilə verməli oldum. Sonradan mən əşyalarımı götürmək üçün gəlirdim, deyir. Gəldim, o məqamda da Üzeyir zəng edib konservatoriyaya ki, mənim stolun üstündə sənədlərim qalıb, onu götürün, gəlin. Bu da Mikail müəllim də danışır ki, əsəri qoymuşdum kreslonun arasına, arxada da xalça var idi. Oradan o dəftərxanadan işçi gəlib, qapını açıb, görüb ki, Üzeyir bəy oturub orada. Yəni, portret o qədər belə yerində olub ki, elə bilib Üzeyir gəlib, tez qayıdırlar ki, Üzeyir bəy gəlib, ola bilməz axı, indi bir saat zəng eləmişdi. Bir, valla oradadır. O, başqa bir işçi gəlib, qapının deşiyindən baxıb, görüb ki,
Doğrudan oturup orada ancak görmek ki yok portretti. Ondan sonra o portreti de demek işleyip, hele ondan sonra bir portretinde işleyip ve üzeri az evveldeki olan portreti de demek sonradan Glinka Müzeyine Moskva'ya verirler. Ve hazırda yani birinci o portret... Portreti. O hemen birinci portreti. Üzeri ben özünde olan portreti olup müzeyinde sonra verir ben onu Glinka Müzeyine. O portretti. Keçti indi. Üçünü yani üç kadar işleyip ve yani... Mənimlə də münasibəti çox yaxşı idi. Bir neçə dəfə onun haqqında məqalə yazmışdım və bir dəfə Kazım müəllimlə dost idi, tez-tez gəlirdim muzeyə. Dedi ki, sənə də borcluyam. Dedim ki, olmam, nə borcusun? Yox, sən mənim haqqında məqalə yazmışsan, mən gərək sənin onun əvəzində bir əsər bağışlayam. Dedim, valla versə də sağ ol, verməsə də sağ ol. Bir neçə dəfə bu yada salma oldu. Axırda qayıtdı mənə ki, gəlsənə belə bir iş görək. Elə bir iş görək ki, həm orada sən olasan, həm də mən olum. Dedim, bu necə olacaq? Dedi ki, sən portretini işləyim. Dedim ki, işləyində, haçan gəlim? Bir sabah. Mən deyilmədim tənbəli, səhər getdim matxanasına. Və bu iki seansa mənim portretimi işlədi. İndi onu mən tamaşaçılarımıza göstərmək istəyirəm. Nə yaxşı qalır sizdə. Yəni iki seansa, indi bu mənim üçün bir böyük yadigardır. Neçə yaşınız olardı bu şəkildə? Bu 88-ci ildə işləyib. Demək, mənim 35 yaş olardı, bilirdim. Gözəl yadigardır. Yəni, Mikail müəllim, Fərid müəllim də gecələdi, çox xeyrxəq adamdır. Yəni, hətta Mikail müəllim demişkən, o deputat olmayanda da o dəftərçi onda qalırdı, deputat knişkası və mənim ev problemim var idi. Götürdü Sabahın İcra Hakimiyyətinə, o köhnə vərəqdə ilə götürdü, bir məktub yazdı ki, bu gənc mütəxəssisdir, buna ev məsələsində kömək eləmək lazımdır və onu da məsələn şeylədi. Demək, İcra Komitəsi, yəni bu nəzər aldı. Bir maraqlı da mən xasirəni yadıda salmaq istəyirəm. Demək, bizim bir masalıdan bir rəssamımız var, Rakib İsmailov adında. Bununla belə ünsiyyətimiz var. Bir ünsiyyət vaxtı bu dedi ki, sən bilirsən dedi, o Mikail müəllim işlədi, Rəxşəndənin portreti var, manqa başçısı, Rəxşəndənin portreti var. O qadın sağdır. Dedim, məşə, ola bilməz, üstündən 62 il keçib. Dedim, valla sağdır, mənə kətdə ölənləri, qalanları hamısını bilirəm. Bu, mənə inandırır ki, bu qadın sağdır. Səhər eləmədim tənbəli, mindim taksiyə düz Masarlının Şərəfə kəndinə. Getdim kəndə. Mədəniyyət şöbəsində mənə də bir adam qoşdular ki, bələdçilik eləsin. Getdik, tapdıq kəndi. İndi bu qadın inana bilmir ki, mən bunun üçün durub Bakıdan gəlmişəm bunu. Dedim, Mikail Abdullayev çəkən portreti kitabda görmüşsünüz. Dedi ki, yox, görməmişəm. Dedim, mən sizə gətirirəm o kitabdan. Oturdu, demək, Mikail müəllim işlədiyi bu portretti. Manqa başçısı Rəşanlı xanım. Heç görməmişdi özü, yox, görmüşdü yəqin. Yəqin işləni görüb, o anı da aparmışdı. Bu, onun həyatda olub. Bax, bunu mən 62 ildən sonra bu qadın bu vəziyyətdə idi. Özü də, Fərid müəllim, çox belə qırmızı qadın olub. Yəni, belə sözü üzə deyən olub. O vaxt portreti işləyəndə, yəni bu çox qabaqçıl olub, tələbəsiz olub. Qalxo sədrim bunu çağırıb ki, Bakıdan məşhur rəssam gəlib, sənin portreti çəkəcək. Get, biraz güzgülən, qaydaya qəndən sonra gəl burada şələ. Yəni güzgülənən sözünü işləyən kimi Mikail müəllim deyək ki, yox, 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 güzgülənmək zəd lazımdır. Bu güzgülənənlərdəndir, Bakıda çoxdur. Mən istəyirəm bu, sadə olsun. Oturdu, deyir, belə çəkməyə. Gözəl də xanım İşlədidir, Mikail müəllimin gözü biraz zəif görürdü. Uşaqlıdır, ümumiyyətlə, gözləri tutulubmuş. Sonra açılıb, biri zəif görürdü, o üçün normal idi. Mikail müəllim deyir ki, bu xanım mənə danışır, deyir ki, belə əyilibdir, mənə belə baxırdı, belə baxır gözü ilə deyir belə. Bu da dirəmdə qırmızı xanım dedi ki, Mikail müəllim, siz mənə göz vurursunuz. Dedi, yox, ay qızım, nə danışırsan? Mən gözüm biraz zəifdir, belə qıyıram ki, deyir, görürüm o cizgiləri dəqiq görə bilirəm, görə bilirəm. Ondan sonra deyir, bu portreti belə yanındır. Bax, bu xanımın... Sən deyirsən, onun bir gözü belə... Bəli. Mağlayan, mağlayan. Mən uşaq vaxtı ikisi də tutulubmuş. Hətta Əzimzadiyə sənəd verəndə məktəbə... Rəsam məktəbinə. Sənə təqdim eləndə gedib həkimdən, həkim buna yazıb Nikodin. Buna araş verib, bu Nikodin, usta yazıblar ilə. Qanı qara gəlib evə, deyib ki, mən nə edəcəm, deyib, mən həvəsim var bu rəssamlığa, bu yanında belə bir araş veriblər.
böyük qardaşı gəlib. Görüb ki, hamı qanı qara oturub. Deyir, nə olub? Deyir, mən Mikailin arayışını belə yazıblar. Deyir, aldı arayışa belə baxdı. Dedi ki, mən adı rəssam qovdur mənə. Gətir o xloru suyu. Xloru suyu gətirdi, o neyini pozdu? Oldu qodin. Abba sənətləri ver. Yəni, belə saxtakarlıqla qəbul olunub. Ancaq, yəni, həqiqətən də sənətlə öz yerini tutub. Ziyad xan müəllim, çox sağ olun. Çox gözəl xatirələr danışdınız. Əlbəttə ki, 22 yaşında gəncin Üzeyir bəyin portretini çəkməsi və qəbul olunması artıq Mikail Abdullayevin gələcəkdəki böyük uğurlarından danışırdı. Gözəl xatirələr idi, çox sağ olun. Və Tofiq müəllim, sizlə davam edək. Mikail Abdullayev, onu tanıyanlar bu studiyada da bugün deyildi ki, çox səmimi, sadə, humanist bir insan idi və bütün bunlar da onun əsərlərinə yansıyıb, əsərlərində öz əksini tapıb. Əsərlər də səmimi, oradakı insanlar həyat sevər onun özü kimi. Siz onunla çox yaxın dost olmuşsunuz. Buyurun, sizi dinləyirik. Bir şey deyim, o Nəsiminin etalonun yaradıb. Nəsimini yaradıb. Qəzəfər Xalıqov nizamını yaradı, etalon kimi. Bu da etalon kimi Nəsimini yaradı, böyük nailiyyətdir. Sonra Mikailin çox iti qələmi vardı, istər Rus dilində, istər Azərbaycan dilində. Mükafat almışdı. Aqonyaq jurnalı eşitmişsiniz siz, məşhur jurnalda Sovet dövründə. İlin axırında bu jurnal mükafat verirdi. Jurnalistə, sayradan kim qalib. Mikail birinci yeri tutmuşdu. Mı. Məqalənin adı Mı, biz. Bütün əsərinə, Azərbaycandan gedirdi, Pribaltikadan gedirdi. Qazaxıstana falan, bütün ətraflı yazmışdı. Birinci premiya almışdı Mikail. Sonra onun uşaqlığından da danışır mənim üçün, uşaqlığı. Deyir, sabunçıda mən balaca idim, anam apardı bizə, Nəriman Nərimanov həkimliyə eləyirdi sabunçıda. Deyir, müxtəlif xanımlar durmuşdu çadırada, traxoma idi, nə idi, xəstəli idi, baxırdı, resept yazırdı. İzah eləyirdi, pul verirdi, sonra pəncərədən də göstədirdi, hansısa da getmək lazımdır. Deyir, gəldi bizim növə, baxdı, hələ gözümə baxdı, dedi, anası savadlı adam, dedi, anlayıram. Deyir, oturdu, deyir, Nəriman, Nəriman o, deyir, gözündən yaş gəldi, mən bunu deyir, gördüm, Mikail sözüdür. Sonra yəni, onu anladığına görə gözündən yaş gəldi ki, yəni, çox uzaq eləmək lazım deyil, hə? Bir-savaddalar çox. Ətraf bir-savad idi, hə? Xanım, çadarda, savad filan bunu təsir edir. Sonra 49-cu ildə Mikail Surikovski tamam edir. Bəncə, ondan qabaq mən rəssamlıq məktəbində oxuydum, 46-dan 51-cə. Bütün onu elədiyi əsərlər, tələbə əsərlərini göndərirdilər Əzimzadəyə, biz də baxırdıq, çox səviyyəli idi. Hər sənəti səviyyəyinə baxıb, səviyyəli yaradıb. Bilirsiniz, xeyrxah adamdır özü. Və mənə yadıma gəlir, bir gün Tofi deyib, bir şey almışam, gəl bax ginəsən. Mən də nə olur, mən də buradan, şu beşdən, şu beşə qal. Deyir, Göyçəydə dərnəyi var, uşaq dərnəyi. Onlar üçün akvarel alıb, qələm alıb, filan alıb, filan alıb, aparıb verir. Onlara ildə eləyir neçə dəfə. Belə xüsusiyyətləri vardı. Daha o kömək eləmək, yazı ilə filan. İti qələmi iti idi onun. Rus dilində də, Azərbaycan dilində də. Hindistan seriyası çox yüksəkdir. Cavaharlan Nero. Premiyasını alıyor. Oyla beraber Niyazı da almıştı balete göre. Çitra baletine göre. İkisine bir yerde verebilir. İndira Gandhi'nde portretini işlemişti o Natura'dan. Bir sözden diyeyim size.
Əsli Azərbaycanına gidi. Bəli. Bəli. Tofiq müəllim, biz sizə təşəkkür edirik, davam eləyəcək. Amma sizin özünüzə də valla ayrıca alqış düşür. Bilirsiniz niyə? Maşallah olsun Arif müəllim. 90-ı adlamış bir insandır Tofiq müəllim. Yəni daha dəqiq 93 ya 94 yaşınız var, düzdür? 93, maşallah. Deməli ki 94 də gəlir. Allah can sağlığı versin sizə. Amma ayaqdasınız, fikirlərinizi belə gözəl ifadə edirsiniz. Çox can sağlığı arzu edirik biz sizə. Tofiq müəllim, nə yaxşı ki yanımızdasınız. Aqsaqqal sözünə hər zaman ehtiyac var cəmiyyətdə. Tələbəsi, xalq rəssamı Aydın Rəcəbovun fikirlərini təqdim edirik. Mən elə Əzimzadədə oxuyanda, birinci, ikinci kurslarda oxuyanda biz çox müəllimlər görürdük orada. Böyük bir şəxsiyyətlər, Veçə Səmədova kimi, Lətif Feyzullayev kimi, Qafar Seyfullayev kimi. Amma Mikail Abdullayev biz görə bilmirdi, o vaxt da dərsləmirdi. Həmişə biz onun intizarında olmuşuz ki, Mikail Abdullayev. Özü də təsəvvür edin ki, elə dövrdən sonra mən 60-cı illərin əvvəlindən danışıram. Onun Mingəçevir silsiləsi, sonra bu Hindistan, bu şeylər biz çox maraqlı idi. Biz onun sərgisində gələndə bir dənə onu canlı belə görürdük. Bilirsiniz, gənc rəssam üçün belə bir kumirlər əl çatmaz olur. Və çoxsa çalışırdı ki, bir ona bir bənzənsin, bir ondan bir ştirik götürsün. Amma elə götürdü ki, mən Əzimzadanı bitirəndən sonra İncəsənət Universitetinin tələbəsi oldum. Orada Tahir Salaxov oldu bizim müəllimimiz və üçüncü ya səhv eləyərəmsə, dördüncü kursdan Mikail müəllim gəldi bizim. Və maraqlı o idi ki, sakit təbiyyətli bir insan, amma işlərində, əsərlərində bunun bir çılğınlığı da var idi. Rəng seçimində, qorxmadan elə bir yəni yanaşmalar vardı onun ki, biz onu həmiş həsrət aparırdıq. Çox sakit adamdır, birdən-birə biliyorsun, qırmızını yandı, sarını qoydu, yani belə şeylərlə biz onu yəni belə tanımışıq. Müəllimin şərt onda deyir ki, bu gəlib sənə neyisə başa salsın ki, bunu belə elə, o öz yerindədir. Amma onun ilə başqa ünsiyyətdə o tarixdən danışa bilərdi, o ədəbiyyatdan danışa bilərdi, musiqidən danışa bilərdi. Ümumiyyətlə, onun ilə söhbətdə görürsən ki, o danışardı Hindistandan, Fransadan, hansı ölkələrdə olub, kimlərlə görüşüb və nələr. Bilirsən, müəllimin əsas bu keyfiyyətlər odur ki, hələ bilin ki, bu özünə yaxınlaşdırır tələbəni. Artıq onun ilə bir səviyyədə birdir. Yəni, sən də, mən də rəssamam, sən də rəssamsan. Düzdür, onun nəhəng bir şəxsiyyətdir. Biz hələ biz tələbəyik. Mən nə qədər baxıram bu Dədə Qorqud çox rəssamlar işləyib, bu günlərdə işləyirlər. Amma nədənsə mənə həmişə Mikail Abdullayevin Dədə Qorqudu gəlir. Mənə çox yaxın olur. Biz onu Azərbaycan ölkəsində tanıyırıq, amma elə deyil. Bu artıq Sovetlər Birliyində SSRİ məkanında tanınan bir şəxsiyyət olub və artıq dünyaya çıxıb. Bu hələ belə deyildi ki, bunu məsələn Hindistan silsiləsində ona böyük bir mükafat verildi. Mən hələ eşitməmişəm ki, ikinci belə mükafatı, o Cavaharlar Nehru mükafatı hansı bir rəssam alsın. Onun o yanaşması tək o deyildi. Onun İtaliya gezintiləri vardı, orada işləməklər vardı. Yəni o dünyanı gezmiş bir adam idi. Sözsüz ki, Mikail Abdullayev dünyavi rəssam kimi tanınır və tanınmalıdır da. Arif müəllimlə davam eləyək. Tofiq müəllim gözəl bir söz dedi ki, əsl Azərbaycanlı idi. Arif müəllim, Mikail müəllimin əsərlərinə də baxanda, onun haqqında araşdırma da aparanda, onun nə qədər vətənə vurğun olduğu, təbiəti sevdiyi, təbiəti vəsf etdiyi bir insan olduğunu biz görürük. Mən istəyirəm, bu mövzuda da siz fikirlərinizi bildirəsiniz, təbii öz xatirələrinizi də danışın. Mikail müəllimin mənim həyatımda, lap rəssamlığa başlayanda, orta məktəbdə, onun ilk kitabı mən oxumuşam, İtaliya xatirələri. O vaxt Azərbaycan dilində rəssamlar haqqında az idi. Bu bütün İtaliya səfərlərini, mən orada hamısını, çox gözəl dili də vardı, hamısı bilir, jurnalist, çox savadlı adam idi. Bəli. Mən o ilə tanış olmuşam. Sonra iş elə gətirdi ki, mən o vaxt Pionerlər evinə gedirdim, bizim gözəl rəssamımız vardı, Nadir Axundov. Bizim uşaqların çoxsu onun tələbəsi olub. Yox, çox yaxşı müəllimdir. Hər rəssam müəllimliyə eləyə bilmiş, mən onu demək istəyirəm. Bir gün belədir ki, gedək bir Mikail müəllimin studiyasına aparım sizi, emalatxanasına.
7-8 sinifdeydi. Getdi ora, getdi tanış oldu. Birinci dəfə olurdum rəssamların maçısı oyunda. Götdüm, gördüm, işlər hamısı səliqə, qrafika, yığıb ora, söhbət elədim. Sonra heç bir ağlama da gəlmirdi ki, müəyyən vaxtdan sonra Mikail müəllim mənə dərs deyəcək. Sonra dərs deyəndən sonra da mənim münasibətimiz olacaq. Yani ona görə ilk tanışlığım oldu. Sonra kitabı da yazdı, verdi mənə. Özün kitabı, o kitabı da o vaxtdan ilk tanışlığım oldu. Sonradan dərs deyən vaxtında da, universitetdə dərs deyəndə də maraqlı söhbətlər olurdu. Həmişə deyirdik, qocalara baxın, qocalara. Mən də baxıram, kim burada qoca yoxdur ondan başqa. O da ola 50 yaşında idi. 50. Bu da nəzərdə tutur ki, Leonardo da Vinci, Rafael. Onları qocalar deyir. O qocalar, Starikov, elə danışırdı. Bir dəfə də artıq biz məsələlər qutarandan sonra, mən öz müstəqil yaraza başlayanda, bir gün gəldi ki, gəl Arif biraz belə sakit danışandı. Gəl Moskvaya gəl bir söhbət edeyim dedim. Gəlim də. Gəldim bu vaxtda özünüz bilirsiniz də o Hindistan seriyası Almaniyada ən məşhur əsərləri olar qədər vaxtında. Çap eləyirdilər. O da mənə göstərdi. O vaxt dünya rəngkarlıq kitabı buraxmışdılar. Dünya üstündə də həmin Çandran portreti. Mənə göstərirdi. Mənə təbrik edirəm Mikail müəllim. Dedi yox hep vaxtilən gördü ki Abdullayev mədir. Görürsən, mən birinciyəm. Mən də kitabla məşğulam, bilirəm. Görüm, nə deyəcək. Dedi, qocalar soradır ki, bilirəm qocaları kim, Leonardo. Daha özümü saxlayam, mənim canım. Mikail müəllim, bu dünyada bir qayda qanun var da. Alfabet məsələsi var. Mən dedi, ay qırışmalardan bilirsən, Bakılı sözüm vardı. Yəni, belə şeyləri vardı. Üçüncü xatirəm oydu ki, çox xatirələr, onu demək istəyirəm ki, biz bir gün məni çağırdı ki, bəs bu Sabirin höpöpnaməsini mənə tapşırıblar. Yeni nəşri. Yəni Əzimzadədən sonra adamlar eləsin, eləsin. Ona görə mən o vaxt Əjdərxan Babayev vardı, Əli Ağa Kürsali yazsın nəşri. Dedi ki, mən eləmirəm, Arifi çağırın. Dedim, Mikail müəllim, mənim işlərim biraz başqa cürdür də. O işlər böyük məktəbdir, Əzimzadə məktəbisiniz, ona yaxınız. Dedi, yox, onlar görürlər sən işlər. Getdim, onu elədim. Elədim, çox belə ağır iş idi, ancaq başqa cür elədim. Biraz orada qalmaqal oldu buna oğlu zadı. Biraz insanlar başqa. Mən başa düşdüm ki, abonam. Don Kixotu yüzlər rəssam eləyib. Picasso da çəkib onu uğursuzda. Bunun şeyi yoxdur. Hə. O da öz, onu deməksəm, o Blagaro sözü xeyirxahlı ilə ki, mənə yol verdi. O kitab məsələn mənim yaradıcılığımda ən yaxşı işlərdən biridir. Onu da demək istərdim ki, kitab qrafikasında çox işləyib bu. Füzuli Leyli Məcnun. Və ilk dəfə 60-cı illərdə Dədə Qorquda ilk dəfə Həmid Araslının eposlarına 12. O rəsimlər indi Nizami Muzeyindədir. Dədə Qorqud. Hələ o vaxt Dədə Qorqudu çox qoymurdular inkişaf eləməyə. Bu müəllim. Ona görə Mikail müəllim, mən hesab edirəm ki, Azərbaycan dəzgah, rəhkarlıq dəzgah qrafikanın banilərindən biridir. Yüksəsən. Axırınızı da deyim onu. Mikail, Fərad müəllim bilir onu. 2000-ci ildə Türkiyədə zəlzələ oldu. Hə, o vaxt biz Nəbi Xəzirlə işləyirdik və bir fikirləşdi ki, rəssamlardan işığa hədiyə verək. Və mən də getdim onun Moskoyunda çox gözəl bir Hüseyn Cavidin portretini gördüm. İri bir iş idi. Dedim, Mikail mən bunu ver. Dedi, yox, mən Türkiyəyə ona bir bağışlayıram onu. Hüseyn Cavid çox yaxşı iş idi. Mənim də yadımda deyək. Çox maraqlı, rəngkarlı işi vardı. O götürdü, verdi onu. Yəni, belə ürəyi açıq, belə, nə tərdim, çox ziyalı adamdır. Mən hesab edirəm ki, bu gündə hələ rəssamların içərisində o savadla, o ziyalı adam çox azdır. Və bir də təşkil edərdim, indi veriliş olur. Bu adamların akademiyamız var da. Akademiyada bir, heç olmadı bir təqaüd yaradılsın Mikail Abdullayev adına, Əzimzadə adına. Bunlar hamısı nəyə yaşatmaqdır? Uşaqlar tanımırlar çoxları. Mən açıq deyirəm, mən akademi dərsləyirəm. Tanımırlar rəssamlarımızı. Mən dünya demirəm. Yəni, bunları tanıtmaq üçün mənə böyük bir şey deyil. Yəni, onu da bir fikirləşmək lazımdır ki, bu rəssamların adına bir ikisi Əzimzadə kollecində Əzimzadə təqaüdü olsun. Bəli. Akademiyada Mikail Abdullayev olsun. Yəni, iki şəkil Bəli. Göstərmək istəyirəm. Bax, bunu Moskvada Hindistana həsr olunmuş sərgidir. Mikail müəllim, bir də ki, Hindistanın səfiridir. O SSR-də. Mikail müəllim, belə... Yaxşı vaxtlarıdır. Bir də son göstərib, çox mənim maraqlı şəkildir bu. Son vaxtlarda gəlirdi bu Azərbaycan dünyasının Nəbi müəllimlə dostu idi. Axırıncı şəkil mən çəkdim, bu qalıb məndə. Çox belə məlhəm şəkildir.
Ona göre mən istəyirəm bunu da baxsınlar çox maraqlı şəkildir. Yəni Dinarın ruslar deyirlər ki, fotoqraf onu çəkib. Salih, bəlkə onun biz hər tərəfindən danışdıq Mikayıl Abdullayev. Onun böyük bəstəkarlarla dostluğundan. Qara Qarayev, Fikrət Əmirov onu bəstəkar ürəkli rəssam adlandırmışdı. Və klassik musiqiyə çox böyük bağlılığı var idi Mikayılın. O zaman ümumiyyətlə mühit belə idi. Mühit. Bilirsiniz? Niyazi yığırdı evine hamısını. Mühit elə idi. Biri-birinə rəssamlar, bəstəkarlar, yaradıcı insanlar. Onların ehtiyacı var idi biri-birinə. Böyük ehtiyacı var idi. Həcər xanımın plovun yeməyi hamı gəlir. Böyük zarafatları var idi. Gözəl. Deməli, bugünkü verilişdə Fərhad müəllim, klassik musiqilərdən nümunələr eşitsək, daha gözəl olar və Mikayıl müəllimin də ruhu şad olar. Biz indi İnsan Məskən Salır filmindən, bu Qara Qarayevin möhtəşəm bir əsəridir. Bir gözəl musiqi eşidəcəyik, fortepianoda ifa eləyəcək Respublikanın əməkdar artisti Nərgiz Əliyeva. Məmnuniyyətlə dəvət edirik Nərgiz xanımı. Buyurun Nərgiz xanım. Çox sağ olun Nərgiz xanım. Çox sağ olun Nərgiz xanım. İndi Etibar müəllimlə keçəcəyik. Ondan əvvəl bir sual verim. O Hindistana getmişdi 3 aylıq, orada 3 ay yaşadı. O yəni əsərlər yaratmaq üçün getmişdi ora, eləmi? Yaradıcılıq səbəbi yaradıcılıq izamiyyətlərinə gedirdi hər yerə. Toplamışdı. Orada işləmişdi onları. Amma o materialları toplamışdı. Onların əsasında Bakıda bir çox vaxt çalışdı o əsərləri yaratmaq üçün. Böyük bir silsilə. Çox gözəl əsərlər yarandı 3 ay ərzində. Bəli. Etibar müəllim, burada oturanların hamısından fərqli olaraq siz rəssam deyilsiniz. Mən rəssam deyiləm. Amma rəssamın dostu. Amma rəssamlarla həmişə çox yaxın olmuş. Dostluğunuz var. Yaxın olanda da insan o işin içinə girir. Yəni dostluğun işini gözəl bilir. İndi içinə də girməsə hər halda kənarda da qalmır. Bəli. Və tamaşaçılar üçün də qeyd eləyək ki, Etibar müəllim Mikayıl Abdullayevin yaxın dostu Adil Babayevin
bizim çok güzel şairimiz Adil Babayev'in oğludur. Ve benim elimde bir gazette var burada. Mikail Abdullayev yazıp öz dostu hakkında. Adil hayatta tanıdığım en adil insanlardan biriydi. Çok güzel bir məqalədir. Mən oxudum, mənə çok güzel, çok təsir elədi bu. Buyurun, sizin uşaqlıqdan xatirələriniz var, elə deyil mi? Əlbəttə, bilirsiniz, bayaqdan mən dinləyirəm çox bizim hörmətli qonaqlarımızı. Hər birini yaxşı tanıyıram. Amma bu dəfə eşitdikləri mənim üçün də yeni idi. Və çox böyük maraqla dinlədim Mikail müəllim haqqında xatirələri. Bir məsələ var, siz də bilirsiniz ki, yad edilən insanlar unudulmur. Bax, Mikail müəllim ki, bu illər sonra belə bir xoş xatirələrlə yad olunur. Təbii ki, onun əsrlərlə ömrünü, sənətkar ömrünü uzadan onun yaratdığı əsərlərdir. Amma bir də canlı insanlar var da, bir də insanların xatirəsi var. Bax, bu günləri eşitdiyimiz xatirələrin hər birində onlar danışdıqca mən də elə bir ki, gözümün önündə yanlanırdı onun portreti. Hə, portreti ancaq rəssamlar işləmir. Heç yazıçılar da portret yaradır sözlə, amma burada vasitə başqadır. Bir də hər bir insan da öz içində yaradır onu. Bu fəhlə də ola bilər ki, kolxozçu da ola bilər, indi müəllim də ola bilər, kim olursa olsun, onun özünün də bir yaradıcılıq təhkəyülü varsa, tanıdığı adamın bir portretini yaradır. Və bəlkə o portretlər də yaşayır. Bugün bizim hər birimizin qəlbində də bir Mikail Abdullayev portreti var. Və mən sevinirəm ki, hər belə bir xatirə ilə o bizim içimizdəki portretə bir əlavə cizgilər əlavə olunur. Və Mikailin obrazı, Mikail müəllimin obrazı, Mikail ustadın obrazı daha da təkmilləşir. Siz dediniz, mən Adil Babayevin oğluyam. Hərimiz bir kişinin oğluyuq, ya qızıyıq, evladıyıq. Amma mən bir də ona görə sevinirəm ki, Adil Babayev də elə bir dövrdə yaşayıb, elə bir əhatədə olub ki, onun tək yazıçılar yox, həm də rəssamlar yaxın dost olub. Məsələn, bizim evə gələnlərdən biri olub Mikail Abdullayev, Səttar Bəhlulzadə, Tağı Tağıyev. Çox rəssamların da adını çəkə bilərəm ki, bunların o dostluğu ki olub və bu dostluqlar çox yaxşı ki, dedikodu ilə məşğul olmayıblar. Yaradıcılıqla, bir-birinin yaradıcılığından sizin de dediniz o məqalə. O, mənim atamın 75 illik ərəfəsində. Bəli, atam, 2000-ci ildə yazılıb. Bəli, atam rəhmətə gedib 77-ci ildə, 51 yaşında. Amma Mikail müəllimin böyüklüyü ondaydı ki, o dostluğu dost gedəndən sonra da davam edirdi. Atam vaxtında onun haqqında bir şeir də yazıb, 70-ci illərdə. Onun Yolda Görüş kitabında 71-ci ildə də çap olunub. Yəni, münasibətləri elə idi ki, bizim evdə Mikail müəllimin imzası ilə onun məsələlərindən kataloqları da var. Yəni, bunlar bir-biri ilə yaradıcılıq dostluğu eləməsələr də, amma bu yaradıcı iki fərqli sahədə çalışan yaradıcıların elə bir dostluğu vardır. Nəbi Xəzirin adını çəkdiniz bayaq. Mən də ona uşaqlıqdan Nəbi əmi demişəm. İndi də bir aləvi dostluğumuz vardı. Məsələn, bu Nəbi Xəzirdir. O insanların hamısında ətrafında rəssam dostları yaxın olub. Ona görə onlar poeziyanı yaxşı bilirdilər. O şairlər də bir rəssamlıq, rəsm dünyasından xəbərdardı. Bəlkə də yaradıcılıqları ona görə də inkişaf edirdi. Mikail müəllim, atam rəhmətə gedəndə də iştirak edib. O, həmən illər sonra, 2000-ci ildə o görəndə ki, o qeyd olunur, öz ürək sözlərini o qəzetdə də yazıb deyib. Televiziya verilişlər, məndə o lentlər var, haradakı Mikail müəllimin emalatxanasında müsahibə verir, atamla bağlı xatirlərini söylüyor. Dəfələrlə biz hələ, mən tələbə olan vaxtlarından onun emalatxanasında olmuşam. O əsərlərin mühitində mənim də dünyam formalaşıb. Dəfələrlə ayrı-ayrı şəraitdə Mikail müəllimlə görüşmüşük, atamın iştirakı ilə. Amma atamdan sonra da o dostluğu mənlə davam edib. Və mən buna çox yüksək qiymət verirdim. Çox insan adamıdır, həlim adamıdır. Çəkdiyi əsərlərə hamı baxıb görür. Amma çəkmədiyi də bir əsərlər də vardı ki, onu hər dəfə görəndə bir əsər yaranırdı. Məsələn, mənim qəlbimdə. Söhbəti ilə, o nəzarət, o gözünün qıyması ilə. O, bəlkə də bir gözü deyirsən, görmürdü. Amma bəlkə də onun üçüncü gözü vardı, o daha çox görürdü. Bəlkə onun bir başqa hissləri o ki var, onlarla da o görürdü. Fəhmi vardı, onu görürdü. Mədəni insanıdır, dünyanın ədəbiyyatından xəbərdarıdır, insanları tanıyırdı, hərəyə qiymət qoyurdu. Bir neçə dəfə mən onunla bağlı verilişlərin
o hazırlansın diye onun görüşmeye için danışırdım ki çekiliş grubu gelecek, sizinle danışacaklar bu veya başka işte ben televizyonda çalışan illerde falan. Her defa o gelen adamlarla o kadar gelirdiler, o kadar danışırdılar ki görün bir 3 dakikalık süre çekipse 3 saatlik hatıra deyirdi ki onun o zengin dünyasından. Ona göre en hoş hatırlarla Mikail müəllim benim kalbimde, hem gençlik illerimde, hem sonraki hayatımda yani en hoş hatırlarla ben onu hatırlayıram. Ve çok sağ olun ki böyle bir günde, böyle bir ziyalılarla onu yad edirik. Bizim bir video müsahibimiz var. Hal-hazırda biz xalq rəssamı Ömər Eldarov'dan müsahibə almışıq Mikail Abdullayev'dan bağlı. Onun da çok güzel fikirleri var. Gəlin, baxaq. Он действительно один из самых выдающихся наших художников. Причем очень цельная натура. Он был с ранних лет, был поглощен вот любовью к искусству, к творчеству. И всегда был, ну как говорят, на стопроцентной отдачей. Он все, что мог, всегда работал на самом большом уровне, старался, и это у него получалось. Его первая такая известная работа «Вечерняя прогулка», очень красивая вещь, написанная им. Он еще был совсем молодой человек. Потом была целая серия работ, посвященных Мингичауру. Тогда Мингичаур очень модная была тема у нас в СМИ и в общественных средствах массовой информации. И он увлекся этой темой. Прекрасные работы были сделаны. Все работы, посвященные в основном тем зонам, где он бывал. Если он бывал в Линкаране, то он, значит, делал серию линкаранских работ на эту тему. Или в Нахичеване, тоже целую серию таких работ. Как я уже говорил, очень интересные работы он сделал тогда вот по Индии. Ценность Михаила Абдуллаева в том, что у него не было, знаете, таких работ, которые сделаны вот между прочим. Все работы сделаны с большой искренностью, с большой отдачей творческой. И поэтому они все хороши, все его работы очень привлекательны. Təşəkkür edirik Ömər müəllimə. Çox maraqlı fikirlər söylədi. Bəli, Fərhad müəllim, sizlə davam eləyək. Qeyd elədik ki, Mikail Abdullayev çox sahədə işləyib, yəni rəssamlığın və eyni zamanda onun gözəl portretləri var. Bayaq Nəsimini dediniz. Hətta Həsən Seyidbəyli deyirdi ki, mən Nəsimi obrazını işləyərkən, yaradarkən, məhz o portretə istinad eləyib, Nəsimi obrazını yaradıb. Ondan başqa Mirzə Fətəli Axundov elə İbn Sinadan tutmuş, müasirlərimizə qədər də Fərhad Bədəlibəyli, məsələn, portretləri işləyib. Yəni, portret işləmək üçün o insanın daxilinə, o psixoloji aləminə nüfuz eləməlisən ki, onun daxili aləmini bilməlisən ki, onu göstərəsən. O da böyük bir bacarıqdır, elə deyil mi? Bilirsiniz, məsələ ondadır ki, Mikail müəllim, biz dedik əvvəlcədən ki, çox böyük rəssamdır. İstedadlı böyük rəssam. İstedadlı rəssam hər bir sahədə göstərə bilər özünü. Baxız, görürüz, Matisse-in heykəllərinə baxız. O, heç Rodendan da dala qalmayan heykəllər yaratmışdır. Yəni, istedad özünü göstərir hər yerdə. Mikail müəllim, buna görə də İstər qrafikada, istər onun o metrosundan həmişə biz danışır orada, o işdə. Mazayədə. Əlbəttə, o hər yerdə özünü göstərirdi. Və mən, deyim sizə, portretdə, mənzərədə, kompozisiyalarda, böyük kompozisiyalarda, çox gözəl onun orada, bax, burada da o qadını göstərəndə, o göy paltarda nə qədər gözəl əsərdir. Bax, İndi biz örgəşmişik onun Hindistan silsiləsindən danışmağa, amma onun o Hindistan silsiləsi bir qolu, yaradıcılığının, bəli. Amma Mikail müəllim axır gününə qədər çalışıb. O bilirsiniz, heç vaxt
o onda olan o ruhtan kənar olmayıb. Demək istəyirəm ki, indi biz özümüz də yaşa doluruq və başa düşürük ki, rəsimlə məşğul olmağa çox böyük güc lazımdır. Fiziki güc lazımdır. Bəli. Bax, Mikayıl müəllim axır gününə qədər həmişə aktiv o yaradan olub. Ona görə onun o portret silsilələri və həmçinin o bura əsərləri kimi çox gözəl portretlər yarandı. Doğrudan da elədir. Canlı elə bir ki, o portreti canlı. Doğrudan da elədir. Hacı bəyə görüblər. Mən sizə deyim, əsl rəssam kimi yarandı bu portretləri. Portretin çətinliyi nədədir? Siz bir portret işləyəndə o həmişə o kimin ki portretin işləyirlər. O həmişə o başa düşmür ki, yox, budur mənə oxşayır, oxşamır. Bu belə çox kaprizli deyilən bir işdir. Çox o zərif bir işdir, amma çox zaman rəssamlar portreti işləyəndə bax, o razı qalmaq üçün o kimin ki portretin işləyirsiniz. O onun razılığı olmaq üçün görürsüz ki, bəzi öz prinsiplarından kənara keçir. Mikayıl heç vaxt eləmir bunu. O əsl rəssam kimi yaradıb. Mən bilirsiniz, biz tamamilə ayrı-ayrı rəssamlarıq. Yəni mən bir dünyada yaşayıram, Mikayıl ayrı dünyada yaşayırdı. Amma məsələ onda deyil axı. Məsələ rəssam olmaqdadır. Və mən sizə deyim, vaxt keçdikcə bir çox rəssam görürsünüz ki, qalır hardasa kənarda. Amma rəssam kimi, Mikayıl kimi rəssam, o qalxacaq. Bax, bugün mənim özüm üçün də o qalxır, il keçdikcə, mən onun əsərlərini gördükcə, görürəm ki, o böyüyür, daha da böyüyür. Və mən elə bilirəm ki, o elə bir rəssamlardandır ki, Mikayıl müəllim, onun qiyməti həmişə artacaq, o böyüyəcək rəssam kimi. Və biz onu daha çox anlayacaq, başa düşəcək. Siz elə bilmirsiniz ki, bütün rəssamlar bir-birini başa düşür. Elə deyil. Baxın, görün, Sezan Van Gogh üçün deyirdi ki, bu dəli adamın rəsmidir. Və o deyir, onun rəngkarlığı dəli rəngkarlığıdır. Özü ondan da beş-bətər idi, amma demək istəyirəm ki, elə deyil. Ümumiyyətlə, sənət insanlarına xastır bu, Fərhad müəllim, bir-birini bəyənməmək. Demək istəyirəm ki, amma Mikayıl, mən zarafat səndə Böyük Ağa yadıma düşür. Böyük Ağaya dedim ki, Böyük Ağa müəllim, bax, biz sizi qabul eləmişik. Amma siz bizi heç cürə qabul eləyə bilmirsiniz. Deyir Fərhad, düz deyirsən. Böyük Ağaya. Sən beyala kimi işləyirsənsə, o qabul eləyirdi. Yox, işləmirsənsə, qabul eləmir. Amma Van Gogh kimilərdən fərqli olaraq Mikayıl Abdullayev elə sağlığında qəbul olundu. İlk 22 yaşından qəbul olundu. Əlbəttə, mən sizə gənə deyim, o üst-üstə düşüb də. Yəni, onun usulu, gənə Mircavada gəyəcəyəm, Mircavadan usulu düşmürdü üst-üstə Sovetin ideologiyasından. Hələ mən özüm də düşmürdüm. Yaradcılığı da ayrı. Amma bununki düşmüşdü də. Amma bu ona görə alçalmamışdı. Bilirsiniz? Bir çox rəssam usulu götürür və bunun yolu ilə gedmək istəyir. Ha, gedə bilməyəcək. O yalancıdır. Bildiniz? O qalmayacaq. Fərdi keyfiyyətlərdir də. O da ona məxsus idi. Mikayıl müəllim, yenə deyirəm, o dəyişmirdi öz dünyasını nəyəsə görə, ideologiyaya görə, obrusuna görə. Yox, o belə, onun baxtı gətirmişdi ki, o düşmüşdü. Buna görə o bütün ən yüksək adlara layiq görülmüşdü. Rusiya, Moskvada o vaxtı elə idi. Ona görə Mikayıl böyük rəssamdır və yenə deyirəm, o il keçdikcə böyüyəcək. Mən o portret janrını istəyirəm, onu danışım. Mənim çox maraqlıdır. Onun portreti çoxdur. Mənim maraqlıdır. Fərhad Bədəlbəylinin portreti var onun. O vaxt bilirsiniz də, o Lissabonda Freymezadandı. O gecə-gündüz işləyirdi o. Bax, o situasiyanı
O ayrı portretti de görmüşsünüz. İş vaxtında o yorulmuş, o heyecanın zadı o Ferhat Bedel Bey'in portreti. O birisler biraz başka, bu bir orijinal bir portretti. Onu qeyd eləmək istedim. Gözəl. Mən bir məsələyə toxunum. İndi burada hamısı rəssamlardır. İstənilən adam bu suala cavab verə bilər. Fərhad müəllim, bayaq siz gözəl bir söz işlətdiniz ki, bəzən rəssam özünün hansısa tələblərini qoyur kənarda kimisə razı salmaq üçün. Düzdür? İndi Mikayıl Abdullayeva da bu sözü siz qətiyyən şamil eləmədiniz. Və burada bir fakt var. Hansı rəssam, o cümlədən Mikayıl Abdullayev, müəyyən baxışlarını kənara qoymaq məcburiyyəti qarşısında qalsa da, bu qadın mövzusunda çətin ki, o baxışları kənara qoya bilərlər. Rəssamların zəif nöqtəsidir də bu. O cümlədən Mikayıl müəllimin, yəni qadın tipinin, qadın obrazının bütün zəngin çalarları ilə tabloda əks etdirilməsi də bir məharət idi axı. Məsələn, onların bir neçə adı var ki, Qarabağlı qızlar, Lənkəranlı kalxozçu qadın, Abşeronlu qadın, ananın gəncliyi. Yəni, görün bu mövzuya nə qədər geniş yer ayırıbmış Mikayıl müəllim. Nə idi bu qadın gözəlliyi estetik baxımdan idi mi onu təkcə cəlb eləyən? Yoxsa burada başqa bir məqamlar da var idi? Kim cavab verə bilər? Tofiq müəllim, bəlkə siz də bir rəssam olaraq elə aydınlıq gətirəsiniz bu məsələyə. Mən, siz dediyiniz cavab mən başqa cürə vermək istəyirəm. 47-48-ci ildə, 48-ci ildi, Əzimzadada, Malakan bağı idi üzbəyüz. Siz təsəvvür ediniz ki, yayda, plenər deyirlər. Çılpaq qadın, Rije Mara adı, Naturistan. Müəllim tələbələr də çəkir. Təsəvvür edə bilirsiniz. Çətin. Çətin təsəvvür edirik, valla. Başqa cərəyandı da. Bağda çılpaq. Bağlıydı o. Açılmaq deyildi. Havada. Bu cərəyan olaraq. Fransız bir rəssam vardı. Açıl olsun, əlbəttə təsəvvür eləmək çətindir. Fransız bir rəssam da, necə mən bizdə... Problem deyir. Zavtırk nafı. Paris sivəni moqbə, pozvolit etə. Bizdə bu vardı. İndi bunlar işləyənlərdir, indi tələbələrdir, məlim ürdə, naturistə. Cəmaat da gedirdi, baxmır. İndi daş atarlar, ola bilirsiniz, sataş atarlar filan bir. Vaxta yələ. Təfəkkür başqaydı da. Başqa cürə idi, başqa. Münasibət cərəyən də başqaydı. Sonra bir şey deyim sizə. Həmin Əzimzada nədir, tələbi işləri Nizami Kinotayanda sərgi olurdu. Gediş vardı, gəliş vardı muzeyə, formalaşmaq vardı. İndi bu və düşəyə aparmırsa muzeyə, yəni ki, sərgiyə, ya orkestr, sinfonik orkestr, qulaq asmasa, deməli, avitaminoz olacaq mənəvi. Mikayıl də o barada, indi inciməsinlər mənə, ən savadlı adamdır, istər ədəbiyyat, istər ünsiyyətdə seçilirdi. Məsələn, bir şey yazırdım, dərzə, yox, hələ yox, belə yazdım, özü yazdım. Əsəl mətfaqında yadıma ya. Bayaq biz söylədiyə axı, Fikrət Əmirov, Mikayıl Abdullayevı bəstəkar ürəkli rəssam adlandırırdı. Elə bu məqamda gözəl olar ki, biz elə Fikrət Əmirov bəstəsinə və dünyasına başvuraq. Bu, Min Bir Gecə baletindən Şəhrizadın rəqsi olacaq. Yenə də səhnədə Nərgiz Əliyeva və Nəsrin Mustafayeva. Buyurun. Thank you.
Teşekkür ederiz size. Çok sağ olun. Əziz tamaşaçılar, xalq rəssamı Səlhab Məmmədovun Mikail Abdullayev haqqında fikirlərini eşidək. Mikail Abdullayev əlbəttə mənim qəlbimdə yaşayır və həmişə də yaşayacaq. Mən elə səhər oyananda, akademiyaya gələndə, sərgi salonuna gedəndə elə həmişə gözüm Mikail Abdullayev axtarır. Çünki bilirsiniz, Mikail Abdullayev elə insanlardan idi ki, o ondan gözəl bir isti aurası var idi. O həmişə insanlarla ünsiyyət qurmağa, insanlarla maraqlanmağa, insanların ümumiyyətlə gənc rəssamlarla ən əsası həmişə onlara çox böyük ehtimad edirdi və onların həmişə gələcəyə umud bəsləyirdi. O bilirdi ki, onlar, o Mikail Abdullayev gedəndən sonra onun gələn nəsil Azərbaycan mədəniyyətinə çox lazımdır. Mikail Abdullayev Rəssamlıq Akademiyasında dərs deyibiniz. Mikail Abdullayev həmi professor, həmi gözəl qrafik rəssam, həmi monumental rəssam, həmi rəngkar. Ümumiyyətlə, Mikail Abdullayevin çox geniş spektr sənət əsərləri var. Siz bilirsiniz ki, Mikail Abdullayev elə hər şeydən savayı 4 dəfə Ali Sovetin deputatı seçib. Mikail Abdullayev Azərbaycan rəssamlarının ən birinci sesleri xalq rəssamı adını alıb. Bilirsiniz, o devirdə sesleri xalq rəssamı almaq asan bir şey deyil idi. Yəni, əgər 3-5 rəssam var idi sesleri xalq rəssamı, onun içində birinci Mikail Abdullayevdir. Mikail Abdullayev Rəssamlıq Akademiyasının akademik idi. Mikail Abdullayev demək olar ki, Cavaharlar Nehru premiyasının həmi qızıl medalını, həmi diplomla tətif olunub. Bilirsiniz, Cavaharlar Nehru mükafatını almaq asan bir şey deyil idi. O 10 ildən çox Hindistanda səfərdə olub və yaradıcılıq səfərində olub və çox böyük silsilələr yaradıb. Ümumiyyətlə, Mikail Abdullayevin bir sənət əsərlərinə baxanda elə bilsən ki, Mikail Abdullayev dünənləri bu sənət əsərini yaradıb. Yəni, o zamanla addımlayan bir rəssam idi. Yəni, o öz sənətində təkcə sosializm devrində qalıb yaradan rəssam deyil idi. O gələcəyi görürdü. O görürdü ki, bu günlərim Azərbaycan sənətini necə inkişaf elətdirmək lazımdır, necə dünyada tanıtmaq lazımdır. Bu günlərimdə Mikail Abdullayev bizim yanımızda olmasa da onun əsərləri, onun bütün dünya muzeylərinin çoxunda var. Siz bilirsiniz ki, onun aksiyonunda da onun əsərləri nümayiş olunur və çox yüksək qiymətə alınır. O, Azərbaycan sənətini çox yüksək qiymətləndirirdi. O, Azərbaycan sənəti deyirdi ki, dünya sənətinin səviyyəsindədir bu günlərim. Onlar özü də bilirdi ki, yaratdığı sənət əsərləri. Ona görə həmişə istəyərdi ki, onun öz yaratdığı balaca cızmalarda və böyük sənət əsərlərində ya etütlarında mütləq adını yazmağı sevərdi. Familiyasını, öz imzasını qoymaq ki, bu sənət ona, bu əsər ona onundur. Mikail Abdullayevin əsərlərindən danışırıq. Orada yalnız sevinç notları yox idi. Onun əsərlərində niskil, kədər daşıyan notları olan əsərlər də var idi. Böyük vətən müharibəsi 41-45-ci illərə həsr olunmuş əsərləri və yaxud da ki, biz qadınlardan danışdıq. Masallı qadınlarının əzab əziyyətini, onların zəhmətini əks elədən kadrlar və bizim 20 yanvar faciəsinin qurbanlarına həsr olunan nakamların dəfni adlı onun əsərləri var. Yəni bu da çox diqqəti cəlb edən. Bəli, mən elə onu istəyirdim deyəm ki, niyə qadınları istəyirdi? Amma çöldə qadınlar idi də. Özü Sovet dövrü idi, zəhmət qadınları irəlidə olurdu. Pambıq olsun, çay olsun. Nə olsun? Amma və çox onlar indi Mikail müəllim doğrudan da onları çox gözəl təsvir edir. Çəltik becərənlər. Özü də yalançı gözəllik deyir. O gözəlliyi, bax, niyə portret çəkindir, deyir. Verən insan başa düşmür o gözəllik nə deməkdir. Amma bax, Mikail müəllim o gözəlliyi tapırdı, o tarlada çalışan qadınların gözəlliyini tapırdı. Yəni o
yalan iş görmürdü. O görürdü o gözelliği. Hem güzelliğini hem bəli, de əziyyətini de gösterebilirdi. O forması o kadar da deyək ki objektiv olarak güzel sayılmasın. Ama Mikhail müəllim onu çevirirdi güzelliğe. Bilirsiniz onun səmimiliği güzelliğe çevirirdi. O deyir ki güclənmək lazımdır öyle təbii olarak kal mən elə təbii çəkmək istəyirəm. O özü bilir nə edəcək, nə lazımdır. O istəyir o gözü çəksin ki, o da o gözü çəksin. Ama o özü bilir nə çəkəcəkdir. Mikhail Abdullayevin haqqında bəzərdən danışırıq, ən çox da onun xeyirxahlığını qeyd edirik. Yəni mən düşünürəm ki, bunun xeyirxahlığı yox yerdən yaranmamışdır. Yəni bunun təbii ki genetik ruhunda da nəsə var idi, ancaq ona bu nümunəni göstərən adamlar da var idi. Mən istərdim ki, o məsələ toxunaq. Bu adam Əzim Əzimzadə idi. Əzimzadə ilə Mikhail Abdullayevin çox yaxın dostluğu olub, mehribanlığı olub. O ona oğlu kimi baxırdı. Oğlu kimi baxırdı. Mikhail müəllim də danışırdı mənə. Demək, o vaxtlar təhsil muzeyindən Əzim Əzimzadəyə bir sifariş verirlər ki, demək, Əziz Bəyov Sabirin Balaxanda dərs dediyi məktəbdə. Bu mövzuda yəni bir kompozisiya sifariş edirlər. Təbii ki, Mikhail Abdullayev yağlı boyayla o vaxtla işləmirdi, Əzim Əzimzadə işləmirdi. Ona görə də deyir ki, mən deyərəm, bizim Mikhail işləyər bunu. Yəni, dolayısıyla bu sifarişi tələbə olan Mikhail həvalə eləyir. Yəni, o işi də işləyir, o işə hazırda təhsil muzeyində göstərilir. Və ikinci, Mikhail müəllim danışıqlarından mən xatırlayıram, Əzim Əzimzadənin çəkdiyi karikaturalar təbii ki, bu din xadimlərinin arasında çox böyük narazılıq yaratmışdı. Və onun evi də məscidlə qonşu idi. Bu mollalar bundan hayf almaq üçün ayaqoğlunu gətirib tikmişlər bunun yataq otağının böyründə Əzimzadənin. Yəni oradan demək olar ki, daima iyi gəlirmiş. İyi gəlirmiş. Və bundan da Əzim Əzimzadə təbii ki, əsəbləşə bilirim. Mikhail müəllim danışırdı ki, götürdü bir 20-30 dənə karikatura, molla karikaturasını. Dedi ki, gedək bir yerdə. Gəldi, deyir, məscidin qapısından atır bunları içəri. Dedim, əzməm mi bulamsa əsər daxı. Rədd olsunlar, deyir, buradan gəl, mən hayfımı alam, deyir, buradan. Atdı, deyir, şarjları atdı, karikaturları atdı məscidin ətinə. Bir xatirə də Marvi ilə bağlı demək istəyirəm ki, Marvi vaxtı Mikhail Abdullayeva çağırış gəlir. Baxmaq ki, onun səhətində müəyyən şeylər vardı, onda da vaxtları müəyyən şeylər var ki, bunu müharibə aparmaq olar. Və gəlir Əzim müəllimlə sağollaşmağa ki, məni bəs müharibəyə aparırlar. Aydın, nə danışsan? Çox, dilimdə oğul məhəbbəti vardı, götürür telefonu, Mircəfər Bağırova zəng edir. Deyir, mənim üç oğlum cəhvədədir. Üçü üçün də, heç biri üçün mən xahiş eləməmişəm ki, bunların kimisə əskəriyə aparmasınlar, müharibə aparmasınlar. Ancaq mən Mikhail Abdullayev üçün səndən xahiş edirəm ki, bunu aparmayın. Bu, xalqımızın gələcəyi üçün çox böyük rəssam ola bilər. Deyilir, çox danışan dördüm ki, Demir Zəfər Bağırova, qaydı ki, oldu. Bununla da Mikhail Abdullayev cəhviyyə geçməyib. Yəni, həqiqətən də bu xeyirxahlığı Mikhail Abdullayev Əzimzadədən görmüşdü və onun yəni sonrakı həyatında mənə, başqalarına göstərdiyi xeyirxahlığı yəni yox yerdən yaranmamışdı. Nə maraqlı faktlardır, Ziyad xan müəllim. Biz Etibar müəllimdən də istəyirəm davam edək. Bir məsələyə Etibar müəllim toxunacağım sizlə. Baxın, biz Mikhail Abdullayevin əsərlərindən danışıb deyirik, zəngindir, kaloritlidir, sanki insanla danışır və s. Maraqlı fikirlər. Bir də ifadəlilik var Mikhail Abdullayevin əsərlərində. Onları təqdim etmək lazım deyil, o özü-özünü ifadə edir. Bu, ədəbiyyatda da vacib bir məsələdir, bu, jurnalistikada da vacib məsələdir, düzdürmü? İstənilən sahədə özünü ifadə etmək. Bir qədər buna istəyirəm siz toxunasınız. Bəlkə atanızın xatirələrindən nə isə yadınızda qalıb, Mikhail Abdullayevin əsərlərinin ifadəliliyi ilə bağlı və yaxud da özünüz bir jurnalist olaraq necə dəyərləndirirsiniz o əsərlərin özünü təqdim etməsini? Bilirsiniz necədir? Mən indi öz sualınızı eşitdim. Hansı sahədə olursansa ol, indi hörmətli rəssamlar burada əyləşiblər. Bunu heykəltaraş olsun, rəssam olsun, yazışı olsun. Bu, kiminsə portretini də işləyəndə, bayaq Fərhad müəllim çox gözəl ifadə elədi ki, portreti necə işləmək və çox adamlar nə üçün onun portretini işləyəndə orada narazı qalır.
çox elə bir fotoaparat deyil axı. Fotoaparatdan geçecek, sən necə varsan o cür səni göstərsin. Rəssam ola bilər, heç səni elə çəksin ki, heç özün də tanımayasan. Bağışla, mən heç fotoaparat da göstərmək səni. Yoxsa simanı da. O elə bilir ki, zahiri görünüşü bə oxşamır. Ola bilər, oxşamasan. Onu rəssam səni necə görür? Bəlkə heç üzvü yox, içivi görür. Nə məqsədlə sən onun obyektisən? Nə göstərmək istəyir? O səni necə görürsə, o onun yaratdığı əsərin qəhrəmanıdır. Sən ola bilər, özün-özünü tanımayasan. Get güzgüyə bax, orada görəcəksin. İndi bu necə ki, o portret məsələsi var. Bir də hər adam bir əsər yaradanda bunu istəsə də istəməsə də bir ünvana ünvanlayır. Bu ola bilər kütlə olsun, ola bilər kimsə olsun. Və onun da marağını nəzərə alaraq, düşünərək bir əsər yaradır. Görünür, Mikail müəllimin auditoriyası həmişə olub geniş. Yəni ki, bir geniş bir kütlə. Və ona görə də o bu kütləni, hər birini, rəkkarlığı yaxşı biləni də, bilməyəni də, sənətə o gözlə, bu gözlə baxanı da, çünki bu ünsiyyətdə olan insan olub, insanların xarakterini yaxşı bilirdi. Hər kəslə danışırdı və hər kəslə öz dilində danışmağı bacarırdı. Bax, hər kəslə öz dilində danışmağı bacardığı üçün hər kəsin də bunun əsərini anlaya biləcəyi bir əsər yaradırdı. Eyni zamanda rənglərin də rənglərin dilini bilirdi. Rənglərin də dilini, rənglərində 7 dənə rəng var, amma 7 rəng rəssam üçün yoxdur ki. Onun sayı yoxdur ki. O, oradan onun 7 rəngdən nə rənglər yaradır. Biz bu rəssamların, elə buradakı rəssamlarımızın da istər Fərhad müəllim, istər Arif müəllim, istər Tofiq müəllim əsərlərində görürük ki, orada rəngin sayını kim saya bilər? Mümkün deyil. Çünki onlar yaradır o rəngləri. Təbiətdən güc alıb, özləri bir dünyasından həddi. Bax, bizim hər birimizin dünyası. Böyük ağa müəllimin deyil, bir dünyası vardı. Hə. O birisinin başqa dünyası vardı. Böyük ağa müəllim, Maksim Qorkunun şəklini çəkmişdi. Başqası heç onu oxumamışdı da. Amma hərənin o öz dünyası ki vardı, öz dünyasının da bir içindən çıxaraq bir dünya yaradırdı, hər kəsə verirdi. O dünyanın da öz vətəndaşları vardı, onun tamaşaçıları. Bax, o öz vətəndaşlarını gördüyü üçün, Mikail müəllim, bildiyi üçün o ünvanlı əsərləridir. Ona görə onu hər kəs başa düşürdü. Hindistandan lövhələr yaradıb. Hindlilər də başa düşürdü. Amma Azərbaycanlılar bəlkə daha çox başa düşürdü. Çünki orada tək, bilirsiniz necə, dalıb qabaq, bilirsiniz də, yəni hər respublikada Leninin portretlərini çəkirdilər. Hamı Lenini çəkirdi, amma hərəsi bir özbəkdə biraz özbəyə oxşuyurdu, qırqızda biraz qırqıza oxşuyurdu. Həmən eyni Lenin, hərənin bir o da özünün də bir əlavəsi vardı. Yaxud da bu filmlərdə də, yaxud tamaşalarda da göstərir. Bu Mikailin yaratdığı o Hind lövhələrində də, yəni bir Azərbaycan ruhu ardasa var. Amma bu azərbaycanlaşmayıb. O Hindli, Azərbaycanlı gözü ilə baxıb. Ona görə, hə, bax, o qədər o xalq təsərrüfatında, yaxud da ki, kənd təsərrüfatında işləyənlər, adamlardan qəhrəmanlar yaradıb. Orada tək elə pambıq yoxdur ki, çay da yoxdur. Orada adam var. Amma çayla məşğul olan, yaxud da pambıqla məşğul olan, amma adam var. Və Mikail müəllim ona deyəcək ki, o saf dünyasını yaradıb, ona görə o adamların hamısını biz başa düşürük. Çünki o bizim üçün yaradıb onu. Və Etibar müəllim, sizin bütün bu dediklərinizi şair Rəsul Rıza bir şeirində, ona həsr elədiyi bir şeirində qeyd eləyib. Onlar da həm də dost idilər. Baxın, Rəsul Rıza nə yazır? Hı-hı. Yazır, sənin dilin olmasa da çəkərsən, sözün olmasa da. Ancaq hər ikimiz ürəksiz yaşaya bilmərik. Mənimki sözdür, səninki rəng. Var olsun ürək. Gözəl. Bu çox gözəl. Ürək qoyub bütün əsərlərinə. Ona görə də bu sizin dediyiniz, bəli, sizin verdiyiniz bəli. Sual, bunların hamısını yəqin ki, o ürəkdədir ki, bəli. O öz ifadəsini tapır əsərlərində. Bir də Nailə xanım, nə gözəl ki, Rəsul Rızanın da adını çəkdiniz, yada saldınız, onun axı rənglər silsiləsi var. Bəli. Bu rəssamların sevdiyi bir silsilədir. Və orada o gözəl bir söz deyir, gördüyümüzdən artıq görə bilməsək, hər rəng adi bir boyadır. Bax, sizin bayaq rənglərlə bağlı dediyiniz məsələ. Və Tofiq müəllimin əlavəsi var, buyurun. Balaca 2 yaşlı ya 3 yaşlı uşaq anasının portretini çəkir. Bəli. Deyir, kimdir bu? Deyir, anam. O inanır ki, bu anasıdır. Ancaq kənar deyir, düz deyir, deyirsən ki,
oxşamır. Necə oxşamır? Çünki ürəklə çəkir. Ürəklə çəkir, bəli. Əqidə sola gəlir. Bəli. Mənim oğlum... Bəzi vaxtda indi formalaşır, indi rəssam olur. Əqidəsi yüksək olanda hiss olunur tablosunda. Elədir. O ürək, ürəkdən gəlsin. Mənim oğlum birinci sinifdə oxuyanda 8 martda dedilər ki, hərə öz anasının şəklini çəksin. İndi təsəvvür elində analar necə ola bilərdi. O şəkli evin ən yaxşı yerində asmışdıq, oxşamasa da. Ürəklə. Oxşayır, oxşayır. Bəli. Siz elə bilmirsiniz. Oxşayır, baxın. Hələ də saxlayıram, oxşayır. Doğru. Və bizim deməli Mikayıl Abdullayevin tələbələri burada da əyləşib və dünyanın başqa ölkələrində də yaşayan tələbələri var və indi İstanbulda Yeditepe Universitetinin Gözəl Sənətlər Fakültəsinin professoru Teymur Rızayev onun tələbəsidir. Onun müsahibəsini dinləyəcəyik. Mikayıl Abdullayevlə ilgili əslində danışacaq çox şey var. İnanılmaz dərəcədə humanist bir insan. İnanılmaz dərəcədə çox milli dəyərlərə qiymət verən bir insan, hər zaman milli keçmişlə yaşayan, milli keçmişə hər zaman dəyər verən bir şəxsiyyət idi. Əsərlərində də bunu görə bilirik. Çox Azərbaycanın tarixinə, ədəbiyyatına çox önəm verən və bu xüsusda öz əsərlərini ortaya qoyan bir şəxsiyyət idi. Almanya'da çok büyük bir sergi açır Sovyetler Birliği'nin adından ama Azerbaycan ressamı olarak Mikayıl Abdullayev ve bu sergide sergilenen eserlerin hamısının fotolarını Almanya'da çekirler ve günlük gazetelerin arasına bu çekilen fotoları gazetelerine beraber halka paylaşırlar ve oradan bir blank doldurulur ki kimin hangi eserden hoşu geldi. Yani bir tek Mikayıl Abdullayev değil, orada bir katalog olur. O katalogun içinde birçok ressamın eseri yer alır. Elbette ki Mikayıl Abdullayev'in Hindistan seriyası Almanya'da çok büyük rağbet görür. Ve bu neticede geri dönüşüm, yani beğenilen resimler yeniden gazeteye bildirilir ki falan resim işte bu kadar izleyici beğenip bu kadar izleyici bunu özü için evine asmak için müracaat edilip ve böylece bu eserler çoğalmaya başlayıp orada. Yani bu fotolardan olan eserlerin reprodüksiyaları evlere ailelere ulaşıp gazete vasıtasıyla metbeğinin sahibi metbeğinin işte oradaki yetkili şahıslar davet edilirler. Mikayıl Abdullayev oraya gelir, deyirlər ki, bəs sizin əsərləriniz burada çox büyük rağbet görüb və bu qəzetə vasitəsilə də topluma ulaşıb və toplumun bunun da qarşılığı olaraq siz bəlli bir qonorara sahibsiniz burada. Mikayıl Abdullayev ona veriləcək qonorara verilən sənədin üzərinə yazır ki, bu əsərlərimin qarşılığında olan qonorarı bu mətbəədə çalışan bütün işçilərə bağışlayıram. Və bu gələcək qonorarın hamısını oradakı mətbəədə çalışan işçilərə hədiyə edir. Yəni, Mikayıl adlı əslində saatlarla, danışmalarla bitməyəcək bir şəxsiyyət. Martın 3-də Mikayıl Abdullayevin İstanbul'da böyük bir sərgisini elədik. Həm Mikayıl Abdullayevin 100 illiyi, həm də Nizami Gəncəvinin 880 illiyi. Ben Mikayıl Abdullayevin tələbəsiyim. Onun ondan aldığım təhsili indi bəndən sonra gələn nəsillərə burada Türkiyədə, İstanbulda onlara bu təhsili aktarıram, onlara verirəm və onlar da gələcək nəsillərə, onlar da ilərdə, onların da içində həqiqətən də çox yetenekli, çox bacarılı tələbələr var və onlar da əminəm ki, ilərdə bu irsi davam etdirəcəklər.
Əməkdar rəssam Teymur Rızayev, nə yaxşıdır ki, belə tələbələri var Mikayıl müəllimin, hansı ki onun sənətini bugün də təbliğ edirlər və yayırlar. Bir vacib faktı da qeyd eləyək. Deməli, SSR-i xalq rəssamı fəxri adına layiq görülən ilk azərbaycanlı rəssam da məhz Mikayıl Abdullayevdir. Bunu da tamaşaçıların bilməsi istədik. Bir xatirə qaldı, onu mən deməliyəm. Mən maraqlı sənədir. Bilirsiniz də bu... Keçisi bu SSR-də dəyişiklər oldu, hakimiyyətdə dəyişiklər, biraz yumuşaldı. Bir dəfə mən rəssamlar tıfağına gəlirəm, görəm Mikayıl müəllim gəlir, deyir, gəl bura, gəl bura, deyirəm, nədir? Dedi, bir iş var, mənim işimi alıblar, hansı auksiyonda, Avropada, neçə mindi, mən onu necə almalıyam? Dedim, nə məsələdir? Gəldi, deyir ki, biraz yavaş danışırdı. Deyir ki, mən o vaxt, onu da deyim, sonra yerəm. Lakin bu Stalin rəhmətə gedəndə 4 saat bütün Azərbaycan rəssamlarını, SSR rəssamlarının ən yaxşılarını yığıblar ora. Rəngkarlığından 3 saat, ufaqdır, hamısı bilir onu. Onu dəfnində üzündən çəkiblər. Bir vaxt heykəllər düzəldilər, maska çıxar. Ancaq bu portretini çəkib, işləyiblər. Bu da 2-3 dənə eləyib, ziyatxanlı müəllim bir onu. Bunu eləyib, gətirib, sonra ki, bu əziyyət dəyişib, bunu gizlədiblər, bunu laf gizlədiblər. Bu, sonradan ki, vəziyyət yeyişib, türklər zaten gəlir, pis idi vəziyyəti rəssamların müəyyən vaxta da özür ki. Xoşum, bu işi götürüb biri alıb çox ucuz qiymətə, görüb oradadır, bu nədir, Stalin çıxar. Hə, Stalin o məzardakı şey, o tabutdakı portreti aparıb, çox ucuz qiymətə, bu aparıb Almaniyada həmin adam qoyub onu auksiyona. Bir neçə 40 min dolar neçə satıblar, tarix kimi də. İndi bu da gəlib ondan ki, ondan mən faiz alım. Mən deyim, Mikayıl müəllim, gedmə, heç yer eləmə, o sənki dördür. Necə mən deyim, adı var, ancaq sən onu, sənin əsərin satılıb, müəyyən pul da almışsan. Onu şey, narahat olun, əsəbləşmə ilə. O da bir... Elə şeylər o qədər gəlib yanıma, Mikayıl, onları heç mənlə danışmayacaq, nələr olur. O vaxt SSR rəssamlar, o hamısı ən birinciləri, çağırdılar ora, özə bilirsiniz də. 17 nəfər olur. İtifaqlar İnstitutunun salonunda hələ cəmaat girməmişsən, böyük ajiyataş, 3 saat onu eləyiblər. Yəni, bu da bir maraqlıdır. Mən Abdullayev eyni zamanda teatr tamaşalarına bədii tərtibat verib. Üzəyir Hacıbəylinin Leyli Məcnun Kiroğlu operasına və Niyazinin Çitra baletinə. Gəlin bir fragmentə baxaq. Musiqiyə məhəbbət onu musiqi aləminə gətirib çıxarıb, bəstəkarlarımızla yaxınlaşdırıb. Hindistanda gördüyü mənzərələr, parlaq rəng çalarları təkcə tablolarda yox, musiqi əsərlərində də canlanıb. Çitra baletindən biz fragmentə baxdıq. Tofiq müəllimin əlavəsi var, hə? Ad verən məsələsi biz delegatdıq. Nümayəndəsi idi. Georgiski zalda qonaqlıqda çıxış elədi. Xruşovun yanından kimdir, bilmirəm, üç adamın adını çəkdi. Birinci Mikayıl gəldi, SSR yaradı. Sonra burası kimdir tanımadım. Ancaq birinci Mikayılın adı çəkildi orada.
Biz de delegattık da. Şahdaktinski vardı yanımızda. Şahidi olmuşuz. Fərhad müəllim, verişimizin axırı sonuna doğru gedirik. Bir şey demək istəyirdim sizə ki, mən Mikayıl Abdullayevin həyat yoldaşı Leyla xanımın müsahibəsində oxudum ki, o sizdən razılıq eləyirdi. Yəni ki, onun dəfninin gözəl təşkil olunduğu və o həyatını dəyişdikdən sonra da sizin onun ailəsi ilə maraqlandığınıza görə sizdən razılıq eləyirdi. Bizim borcumuz idi. Mikayıl müəllim sağ olanda da biz çalışırdıq. Gücümüz çatana əlbəttə onunla məşğul olaq və sonra da oğlu ilə də bir çox zaman təmasda olduq. Xanımı ilə, evi ilə, yəni nəyə bacarırdı, kömək eləyirdi. Bizdə Salxab da çox onlarla məşğul olurdu, köməklik eləyirdi. Ona görə bu borcumuzdur da. Nəyə gücümüz çatır, əlbəttə borcumuzdur. Biz gəli Mikayıl müəllim kimi adamlarımız çox deyil. Çox, çox azdır. Bu həm borcudur, həm də bir insanlığın göstəricisidir. Vətəndaş borcu, bəli, mənəvi də borc ya insanlıq faktoru. Çox o çalışan elə adam idi ki, doğrudan da çalışırdı. Onun öz prinsipləri var idi. Və o onunla yaşayırdı. Ona görə o bizim hesab edirəm tariximizdə bayaq deyən kimi o günbəgün böyüyəcək. Onun şəxsiyyəti də böyüyəcək, onun sənəti də zaman bizi ondan araladıqca o böyüyəcək. Hələlik az zaman keçir. Hocamızın hürmətli, dəyərli qonaqları, artıq verilişimizin sonuna doğru gəldik və sonda hər birinizin Mikayıl Abdullayev haqqında yekun fikirlərinizi almaq istəyirik. Buyurun, Fərhad müəllim, sizdən başlayaq. Bu son fikri biraz qorxudur alamayın. Yəni, bugünlük sözü. Bugünkü verilişimiz üçün. Bugünkü verilişə yekun vururum. Mikayıl müəllimin haqqında demək istəyirəm. Bu çox çetin bir məsələdir. Amma mən ümumiyyətlə, bilirsiniz, Mikayıl müəllim, biz danışdıq onun istedadından, doğrudan da o çox böyük bir rəssam, çox istedadlı bir insan olub. Amma onun çalışqanlığı olmasaydı, o heç vaxt Mikayıl Abdullayev ola bilməyəcək. Və mən ümumiyyətlə, burada oturaraq fikirləşirdim ki, baxın, bizim nəyi arzu etmək olar? Biz Mikayıl müəllimdən danışırıq da. Mən şəxsən arzu edirəm ki, bax, onun çalışqanlığı neçə olmasa, istedadı götürmək olmur. Amma çalışqanlıq çox şeyləri həll edir. Və Mikayıl müəllim bunu çox yaxşı bilir. Görürsün, biz onun bütün sahələrini saydıq, harada o çalışıb, düzdür. O nəyi göstərir? Onun çalışqanlığını göstərir. Bəli. Ona görə mən arzu edərdim ki, bizim gənclər bu çalışqanlığı yaddan çıxartmasın. Çox sağ olun. Gözəl arzudur. Bəli. Arif müəllim, buyurun. Burada çox onun xasiyyətlərindən danışdıq. Baxın, Fərhad müəllim də o çalışqanlığından söhbətdir. Ancaq mən onun təvəzzəkarlığından danışmaq istəyirəm. Bax, mən bunun üçün bir fakt danışmaq istəyirəm fakt. Mən təzə orada bəzi şuralar vardı, yadır gəlir də işlərə qiymət qoyurdular sovet vaxtında. Böyük Mirzəzadə şuranın sədri idi. Biz də işlərə baxırdıq, işlərə gedəndə də qiymət məsələsi vardı, şuranın zəmini artırmaq. Mikayıl mənim ürəyində nəsə vardı, mən də təzə gəlmişəm. Onlar hamısı onun dostları idi də, mən cavandım. Bir də mənim çəkdi qıra, Arif, gəl sənə bir yuxu danışım. Cəmat gəlib qiymət qoymadı. İndi bunun fikri var, onun xasiyyətini. Dedi ki, yuxuda görmüşəm ki, bəs bədii şura gəlib, bu işə iki qat qiymət qoyur. Özü bəkdən deyir. Böyük ağa ilə aralarda, böyük ağa deyir, sən göyəl rəssamsan, sən bu Arifi nə deyirsən buna, nə deyirsən deyilən qiyməti verək də. Yəni, indi ki, mən onu demək istəyirəm ki, indi bu təvəzzükarlıq da bizim bəzi həmkarlarımızda var indi. Ancaq çoxunda yoxdur. Heç eləməmişsən, görürsən ki, çox şeylər edirlər, danışırlar işdən başqa. Ona görə o təvəzzükarlıq da bir o bizə qalma bir şeydir. Ona görə ona da fikir versin. Nə çalışqanlıq, təvəzzükarlıq da lazımdır. Bəli. Etibar müəllim, buyurun. Bilirsiniz, hər sahədə, o cürdən də rəssamlar arasında elə adam var ki, sənəti yüksəkdir,
Ama yaxşı olar da şəxsiyyətindən heç tanış olmayasan, şəxsi tanışdığında olmaz. Bəzən deyil olur ki, insanın şəxsiyyəti çox maraqlıdır. Ama sənəti o yüksəkliyə ucalmayıb. Bugün bir daha əmin olduq ki, Mikail Abdullayev o sənətkarlardandır ki, onun şəxsiyyətinin ucalığında da onun sənəti eyni səviyyədədir. Yəni bir qartalın iki qanadıdır, varsa bu iki qanadı da işlək olmasa o uça bilməz o cür. Mikail Abdullayevin sənəti də ucadır, şəxsiyyəti də ucadır. Və o ucalıq bizə hər zaman onun sənəti ilə də görüşəndə, söhbətin deyişiləndə bizi də bir mənəvi saflıq gətirəcək. Biz də ucalacaq. Qoy onun bundan sonraki həyatında da onun əsərlərinin sərgiləri çox olsun, onun sənətinin təbliğatçıları çox olsun, onun davamçıları yetişsin. Bizim millətimiz üçün, xalqımızın üçün o məktəb ancaq uğur gətirər. Çox sağ olun. Çox sağ olun. Etibar müəllim özü də danışığı ilə elə bir tablo çəkir. Bəli. Allah o qədər belə gözəl, çirizləç olduğu üçün. Bəli, bəli, doğrudur. Söz ustasıdır, minnətdarım sizə. Ziyadxan müəllim, yaman fikirlisiniz. Fəral müəllim demişkən, Mikail müəllim haqqında bir verilişlik məsələ deyil bu ya, həqiqətən də əhatə eləmək çox çətindir. Adam doğrudan da insan şəxsiyyət kimi, sənətkar kimi yaxşı olan adam çox danışmaq istəyir. Mən düşünürəm ki, dünyada elə adamlar var ki, sağlığında ölməzliyi qazanırlar. İşıqlı əməlləri ilə xalqının sevilməsinə çevrilirlər. Bax, Mikail Abdullayev belə xoşbaxt sənətkarlardan biri idi. Bunu şərtləndirən başlıca səbəb də onun yaradılığının, sənətinin milli və bəşərli ruha malik olması idi. Ona görə mən düşünürəm ki, bundan sonra biz olduq, olmadıq, Mikail Abdullayev sənəti, şəxsiyyəti daima xatırlanacaqdır. Sağ olun. Tofiq müəllim, buyurun. Azərbaycan təsvir sənətinə eşq olsun. Mikailə də bunun çox edadı var, adiyyəti var. Çox sağ olun. Çox sağ olun. Çox təşəkkür edirik. Bugün Mikail Abdullayevin ruhuna uyğun, mən düşünürəm ki, gözəl bir veriliş oldu. Və bizim məclisdə iştirak edən sənətkarlar, sizin hərənizin özünüz rəssamlıq məktəbində iz qoyan insanlarsınız. Gözəl əsərləriniz var. Biz onları həmişə sevə-sevə baxırıq və yenə də onları izləyəcəyik. Çox sağ olun, bura qədər gəldiniz. Öz fikirlərinizi, xatirələrinizi bizimlə bölüşdünüz. Biz artıq verişin sonundayıq və əlbəttə ki, bir mənalı olaraq Mikail Abdullayevin sənəti böyük məktəbdir və bu məktəbin yetirmələr hələ rəssamlıq sənətimizin inkişafına öz töhfələrini verirlər və yenə də verəcəklər. Mikail Abdullayevin əsərləri muzeylərin də dəyərli eksponat kimi qorunub saxlanacaq və hələ neçə-neçə nəsillər onun əsərlərindən mənəvi zövq alacaqlar. Çox doğru. Və bir də burada olan insanlar özlərinin vəfa borcu bildilər Mikail müəllimin ruhu qarşısında gəlib oturmağı, Bəli. Danışmağı, çıxış etməyi. Əslində bu da sizin özünüzün nə qədər vəfalı olduğunuzun göstəricisidir. Minnətdarıq sizə. Mikail Abdullayevin öz sözləri ilə, öz ifadəsi ilə bitirək bugünkü verilişi. Rəssam söyləyirdi ki, Azərbaycan, doğma vətənim, mən sənin doğma balan, aşiqin kimi səni, sənin gözəlliyini kətan üzərində vəsf etməkdən yorulmuram, doymuram. Elə Azərbaycan xalqı, rəssamlığa bağlı olan insanlar da Mikail Abdullayevin sənətkarlığını vəsf etməkdən əsla doymuruq və yorulmuruq. Ruhu şad olsun. Şad olsun. Hörmətli tamaşaçılar, sizinlə isə sağollaşırıq. Həftəyə eyni gün, eyni saatda yenidən görüşünüzə gələcəyik. Və sonda, əziz tamaşaçılar, yenidən səhnəyə əməkdar artist Nərgiz Əliyevanı, skripkada gözəl ifa edən Nəsrin Mustafayevanı dəvət edirik. Üzeyir Hacıbəylinin Arşın Malalan operettasının uvertürası ilə biz yekunlaşdırırıq bugün verilişimizi.